Videonu izləməzdən əvvəl bəyənməyi və abunə olmağı unutmayın. Aparıcı Elgiz Əkbər həyat yoldaşı Əsmərdən danışıb. Yeni Sabah az xəbər verir ki, o, aparıcısı olduğu proqramda koronavirus infeksiyasına yoluxduğu Ərəfəni xatırlayıb. Elgiz bildirib ki, infeksiyaya yoluxanda anası onun yanına gəlməyib. Evdə hamı koronavirusa yoluxduğumu bildi. Anam tez özünü izolyasiya etdi. Amma həyat yoldaşım yox. Onu evdən qova bilmirdim. Maskasız mənə qulluq edirdi. Onunla bacara bilmirdim ki, mənə yaxın gəlmə. Başımın üstündən əl çəkmədi. Bu sözləri Elgiz Əkbər aparıcısı olduğu Elgizlə izlə vermişində deyib. Qeyd edək ki, Elgiz və Əsmər cütlüyünün bir qız övladı var. Azərbaycanda və dünyada baş verənləri bilmək istəyirsinizsə, kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.